8-ci Qəbələ Beynəlxalq Musiqi Festivalının rəsmi açılışı maraqlı anlarla yadda qalıb. Xalq artisti Rauf Abdullayevin dirijorluğu ilə Azərbaycan Dövlət Simfonik Orkestrinin konserti olub. Konsertdə Üzeyir Hacıbəylinin, Niyazinin, Fikrət Əmirovun, Qara Qarayevin, Giacomo Puccinin, Giuseppe Verdinin əsərləri səsləndirilib. Bugünlər Qəbələ yenidən möhtəşəm, dünya səviyyəli növbəti bir festivala ev sahibliyi edir. Festivalın proqramı hər il daha da zənginləşir. Bu ildə dünyanın ən məşhur musiqi kollektivləri Qəbələyə gəlib. Biz çalışmışıq ki, burada ayrı millətlərin də nümayəndələri iştirak eləsin. Ukraynadan, İsraildən, Amerikadan, Fransadan, İspaniyadan və ona görə proqramda bu nəzərdə tutulur. Bir də əlbəttə mən çox şadım ki, yerli cəmaat çox həvəslə gəlir. Məşhur musiqiçilər gəlib və təbii ki, onlar da gedib Azərbaycan haqqında, Qəbələ haqqında danışırlar. Bu da bir növ Azərbaycanın adıdır, Azərbaycanın reklamıdır. Onun kimi musiqiçilər bilirsiniz də, dünyada çox gəzirlər, konsertlərdə olurlar, səfərlərdə olurlar. Və çox gözəldir ki, bu festival yaşayır. İnanıram ki, bundan sonra da yaşayacaq. Festivalın ikinci günündə açıq səma altında səhnəyə dəvət olunan İspaniyanın məşhur Castro Romero Flamenco kollektivi öz ifası ilə iştirakçılara əsil bayram əhval ruhiyyəsi yaşadıb. Şux musiqi, coşqun rəqs və mükəmməl ifaları özündə birləşdirən Flamenco gecəsi xoşanlarla musiqi bayramının tarixinə düşüb. Qəbələdəki festivala ilk dəfə də iştirak edirəm. Çox xoşuma gəldi, insanlar çox mülayim və hətta işdimə görə əvvəlkilərdən daha çox yaxşıdır. Yes, I am very impressed of the festival, the organization, the stage is beautiful. Festival çox gözəl təşkil olunub. Biz bütün iştirakçılar bundan çox razıyıq. Rəngarəng ifalar yüksək təəssürat oyadıb. Bu festival müxtəlif mədəniyyətlərə ünvanlanmış dostluq mesajıdır. Kongres mərkəzində keçirilən kamera musiqisi axşamında dünya şöhrətli bəstəkarların əsərləri səsləndirilib. Avstriyanın tanınmış dirijoru Martin Hesselbuck'un rəhbərliyi ilə Wiener Akademiya Kamera Orkestri Mozart və Yosef Haydn əsərlərini səsləndiriblər. Sevda Rəsulqızı, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ.